8-də Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin növbəti iclası keçirildi. İclası giriş sözü ilə akademik İsa Həbibbəyli açaraq tədbirin gündəlik barədə məlumat verib. Tədbirdə müzakirəyə çıxarılan ilk məsələ ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olmuş görkəmli dövlət xadimi Heydər Əliyev lider, zaman və müasirlik adlı AMİAN-ın mayın 1-də keçirilən ümumi yığıncağının xüsusi iclasının yekunları və qarşıda duran vəzifələr haqqında olub. Daha sonra iclasda ümumili lider Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı tədbirlər planının icrası haqqında müzakirələr aparılıb. Akademik İsa Həbibbəyli diqqətə çatdırıb ki, akademiyanın elmi müəssisə və təşkilatlarında bu günə kimi ulu öndərin zəngin həyat və fəaliyyətini əks etdirən yüksək səviyyədə 17 konfrans, futbol, stolüstü tennis və şahmat yarışlarından ibarət spartakiada keçirilib, sərgilər təşkil olunub. Həmçinin Azərbaycan Heydər Əliyev şünaslığını elmi fundamental tədqiqatlarla zənginləşdirən 15 kitabın işıq üzü gördüyünü və bir neçəsinin çap prosesində olduğunu bildirib. Bundan əlavə Heydər Əliyev və Azərbaycan Milli Elmlər Akademiyası, Heydər Əliyev və Əlyazmalar İnstitutu və Heydər Əliyev müasirlərinin xatirəsində sənədli filmlərinin hazırlandığını diqqətə çatdırıb. AMİA rəhbəri o cümlədən Milli Qurtuluş gününün 30 illiyinə həsr olunmuş nəşr və rəsm əsərlərindən ibarət sərginin təşkil ediləcəyini vurğulayıb. Akademiyada 2023-2024-cü illərdə hazırlanması nəzərdə tutulan Heydər Əliyev ensiklopediyasının sözlüyünün hazırda müzakirə mərhələsində olduğunu deyən akademik İsa Həbibbəyli nəşrin Heydər Əliyev ilinə sambalı tövbə olacağını söyləyib. AMİA prezidenti qeyd edib ki, 2023-cü ilin dekabr ayında rəyasət heyətində keçiriləcək iclasla akademiyanın Heydər Əliyev ilə tədbirlərinə yekun vurulacaq. Daha sonra rəyasət heyətinin iclasında Türkiyə Cumhuriyyətinin 100 illik yubileyinə həsr edilmiş tədbirlər haqqında müzakirələr aparılıb. Məsələ ilə bağlı çıxış edən akademik İsa Həbibbəyli AMİA-nın elmi müəssisə və təşkilatlarında Türkiyə Cumhuriyyətinin 100 illik yubileyinə həsr edilmiş tədbirlərinin keçiriləcəyini bildirib. Rəyasət heyətinin iclasında müzakirəyə çıxarılan növbəti məsələ AMİA-nın məruzələri jurnalının ingilis dilində nəşr edilməsi haqqında olub. Daha sonra AMİA-nın 1-ci vitse prezidenti vəzifəsini icra edən akademik katib akademik Arif Əşimov AMİA-nın elmi müəssisələrinin akkreditasiyasının keçirilməsi haqqında məlumat verib. İclasda həmçinin AMİA-nın müxbir üzvü Zöhra Vəliyevin 70 illik yubileyi haqqında qərar qəbul edilib. İclasda qeyd olunan məsələlər ətrafında akademiklər Arif Əşimov, Rasim Əliquliyev, İradə Hüseynova və başqalar çıxış edərək fikir və təkliflərini səsləndiriblər. Leyli Naimi qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.